Sen bizimsen, bizimsen, durdukça bedende can. Yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan. Hoş gördük sizler, hörmətli kanalı 13 dinləyiciləri. Bugün Azərbaycanın bir grup aktiv gənci Ankara'ya, Bakıdan Ankara'ya Məmmədəmin Rəsulzadənin ziyarətinə, Respublika günü ilə bağlı ziyarətə gedir. İnşallah reportajımızın ardına Ankara'dan baxarsınız. Nə qədər gənc gedir? Əsasən hansı qrupu təmsil edən gənclərdir? Siyasi yönümdənmi, yoxsa aktiv gənclərdirlərmi, vətənpərvərlərdirlərmi? Və bunların sayı getmələrinin məqsədi, məramı? Əslində bizim getməyimizin məqsədi bəllidir. Biz 28 may Respublika günüdür. Bu gün bizim üçün çox müqəddəs bir gündür. Biz keçən ildə belə bir təşəbbüslə çıxış eləyib bir qrup nümayəndə heyəti Ankara'ya getmişdik və gördüyünüz kimi bu il yenə ADR-in, Cumhuriyyətin yaranmasının 95 illiyi münasibətilə bir qrup, haradasa 40-a yaxın şəxs Ankara'ya yola düşəcək. Ayın 28-də inşallah Ankara mərkəzində bizə yüzlərlə Ankara'da yaşayan Azərbaycanlı soydaşlarımız qoşulacaqlar. Biz yürüş halında böyük öndərimiz, bu dövlətin banisi Məhəmmədəmin Rəsulzadənin əsr qəbristanındakı qəbrinə ziyarət edəcək. Təbii ki, Azərbaycan kültür dənəyinin rəhbəri, dəyərli ziyarımız, qocaman ziyalımız Cəmil Ünal da bizə dəstək olacaq bu prosesdə. Və düşünürəm ki, hər bir Azərbaycan vətəndaşı olaraq hər bir kəsin ən azından borcudur bu dövlətin banisi olan Məhəmmədəmin Rəsulzadənin məhz bu müqəddəs gündə, ADR-in yaranması günündə gedib anması. Kollektivimizdə müxtəlif təbəqələri təmsil edən insanlar var, ziyalılar var, siyasi partiyaların nümayəndələri var, gənclər təşkilatların nümayəndələri var. Yəni, qarışıq, belə deyərdim, çevrələrdən olan insanlardır. Hesab edirəm ki, çox maraqlı bir səfər olacaq, tarixi bir səfərdir. Və fürsətdən istifadə edib, doğrudan biz demək istəyirəm ki, biz ora tək 40 nəfər adından yox, Azərbaycan adından gedirik və gedib orada da Rəsulzadənin qəbri üzərində öz çıxışımızda, nitqimizdə ürək sözlərimizi məhz Azərbaycan adından deyəcək. Çünki Rəsulzadə tək bizim deyil, Rəsulzadə ümumilikdə Azərbaycan deyən hər bir şəxsin Rəsulzadəsidir. Zahir bəy, bir də bildiyimiz kimi 40-a qədər şəxsin getməsinin maliyyə dayanıqlığı, bunların getməsi, yol xərci, orada qalması, bunlar hansı formada təmin olunurlar? Bundan bağlı bir aydınlıq gətirə bilərdinizmi? Elan verilmişdi Facebookda, mətbuat orqanlarında. Kim getməyirsə öz yol xərcini öz ödəməlidir. Yəni, belə deyim, getmək, gəlmək, qalmaq, səhər yemək, üstəcə 28 may bayram şam yeməyi cəmi 150 azin. Bizim burada heç bir kommersiya məqsədimiz yoxdur. Bizim əsas ümumdə olan məqsədimiz var ki, insanlar əlimizdə olan bu şansdan yararlanıb Rəsulzadənin qəbrini, Azərbaycan dövlətinin banisini ziyarət etmək imkanı, şansı qazansınlar.